Kürdəmirdə yaşayış binasında yanğın hadisəsi baş verib, bina sakinləri dərhal təxliyə olunub. Hadisə gecə saatlarında rayonun Aran qəsəbəsində yerləşən iki mərtəbəli ümumi yaşayış evinin ikinci mərtəbəsində qeydə alınıb. Yanğın bina sakini 71 yaşlı Sərvan Mikayılovun yaşadığı evin dam hissəsindən başlayıb, əvvəlcə ev sakinləri yanğına müdaxilə etsələr də, alovun genişləndiyini gördükdə dərhal yanğından mühafizə hissəsinə məlumat veriblər. Çölə girmiş, çölü iyi gəlmiş. Bunun için bir şey açalım, iyi geldi. Tüm malı bizi iyi başa çıkıyor. Yani birinci oca çıtlama çıktı. Çıkan kimi de tez, yandı ev yandı, tez sulama oradan attı ona. Sonra gördüm yok, uzanmış. Sonra başarıza girdi. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Kürdəmir Dövlət Yanğından Mühafizə hissəsinin 3 yanğın söndürən maşını və 15 nəfər şəxsi heyəti cəlb olunub. Qısa vaxt ərzində yanğın ram edilib. Yaşayış binasında olan mənzillər yanğından mühafizə edilib. Yanğın zamanı 120 kvadrat metrlik evin 15 kvadrat metrlik tavan hissəsi və 25 kvadrat metrlik çardaq hissəsi yanıb. Yanğının baş vermə səbəbi ilkin ehtimala görə elektrik naqillərində baş verən qısa qapanmadan olduğu deyilir. Qeyd edək ki, hadisə zamanı binada yaşayan 20 nəfər sakin Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə hissəsinin əməkdaşları tərəfindən təxliyə olunub. Faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Rəşid Rəşidov, Spice, Kürdəmir.